Herkese selam. Bugün sizinle birlikte 7. sınıfın İngiliz dil dersinden sayfa 14 ve 15'te olan listening bölmesini izah edeceğim. Deməli burada sınıf track'lar var. 2 tane track var, 4. track. Onları bilirsiniz ki benim telefonumda ne bileyim nesə açılmadı yani. Ona göre ben size kulağı sıra bilmeyeceğim. Desin bir müddət böyle olacak ama yani telefondan sizə qulaq asıra bilməyəcəm. Ona qədər biz deməli dərsliyin axırından başlayıb tərcümə edəcəyik. Mən oxuyacağam, tərcümə edəcəm. Başa düşəcəyik də track-i, ondan sonra başlayacağıq çalışmamıza. Başlayaq. Deməli tərcümə edəyik. Agora started in 2014 with 30 students. Agora 30 şagirdlə birlikdə 2014-cü ildə başladı. But now there are about 250 students in the school and the school building looks enormous. Buna baxmayaraq, təxminən 250 şagird bu məktəbdə var və məktəb tikilisi nəhəng görünür, böyük görünür. Every year more and more young people want to study at the school. Hər il daha və daha cavan insanlar bu məktəbdə təhsil almaq istəyirlər. Students age from 12 to 18 study here. Şagirdlər burada 12 yaşdan 18 yaşa qədər şagirdlərin yaşı burada 12 yaşdan 18 yaşa qədərdir. They decide what they want to learn by themselves. Onlar özlərinə öyrənirlərsə özləri seçirlər onları. They can learn about the topics and things they are interested in and that's why they all feel delighted. Onlar deməli topics mövzular deməkdir. Mövzular öyrənə bilirlər və onlar deməli maraqlı şeylər edirlər və buna bax və that's why belə ki onlar deməli özlərini məmnun hiss edirlər. Here students call their teachers coaches. Burada şagirdlər müəllimlərini, yəni coach siz nədir? Məşq deməkdir. Məşqçi adlandırırlar, çağırırlar. Coaches help them discover new things. Biz coach deyək də bunlar. Coachlar məşqçilər yeni şeylər elə bilir onlara kəşf etdirir. Discoverdən kəşf etməkdir, yəni ki, öyrətməkdə kömək edirlər, belə deyək də. Students at Agora are free enough to get knowledge. Agora'dakı şagirdlər, deməli, bilik qazanmaq üçün bəlkə də azaddırlar. Azad deməyə, yəni ki, boşdurlar, vaxtlar boşdur. Düşünün, onlar düşünürlər və yaxud müxtəlif oyunlar oynayırlar və əylənirlər. Every morning they spend a few minutes making their plans for the day. Hər səhər onlar deməli gün üçün planlarını özləri bir neçə dəqiqəlik o vaxtda keçirirlər. Then they have project time. Daha sonra onların layihə vaxtları olur. Some students sit at the desk and some others are in the kitchen or computer room. Deməli deyir ki, bəzi şagirdlər partalarında otururlar və bəziləri isə bəzi başqaları mətbəxtdə və yaxud kompüter otaqlarında olur. After lunch they have quiet time. Deməli gələn altdan sonra onların sakit vaxtları olur. Students think or read during this time. Şagirdlər bu vaxtda ya düşünürlər ya da bu ərəfədə oxuyurlar. Then they have more projects or group for until the end of the day. Sonra onlar daha layihə və yaxud qrup işləri ilə günün sonuna qədər edirlər. It may sound too strange to you, but this is all about the Agora school. Deməli, bu sizə belə qəribə görünə bilər, amma bunların hamısı Agora məktəbi haqqındadır. Belə, indi keçək çalışmamıza. Deməli, baxa, ikinci çalışmamıza. Listen to talk about Agora school in the Netherlands and answer the question. Now, Netherlands
Nirlandiya'da Agora School haqqında deməli qulaqsın. Daha sonra da suala cavab verin. What makes this school special? Bu məktəbi xüsusi edən şey nədir? Mən əslində burada vermək olar ki, cavabda it's unique learning system. Yəni bu sualın cavabı baxın bu cür ola bilər. Yəni ki it's unique learning system. Learning system. Yəni budur. Yəni ki bu unikal öyrənmə sistemində bilik alma sistemi. Bu onun xüsusi bir məktəb kimidir. Belə. Keçək 3-cü tapmamıza. Listen again and complete the sentences. Burada isə cümlələri tamamlayacağıq. Yəni ki the school started in neçənci ildən başlamışdı? Deməli 2014. 2014-cü ildən. The number of students at Agora is 250. Deməli, Agora'dakı şagirdlərin sayı 250 idi. Each groups at Agora are from 12 to 18. Yəni, Agora'daki uşaqların yaşları 12 yaşdan 18 yaşa qədər idi. The students make plans in the morning. Yaza bilsəm bunu mən. Plans in the morning. Yəni, onlar səhər planlarını edirlər. During quiet time, students... burada mən kitabımı öz kitabımı oxuyuram. Burada başqa cürdür. They have after lunch at quiet time. Yəni sakit vaxtları olanda. Quiet time. Yəni bu cür. Keçək 4-cü çalışmamıza. Look at the pictures of students from Agora School. What do you think they are doing in each picture? Aha, onlar yəni öz məktəblərində nə edirlər? Sənin düşüncənlə məsələn, I think they are lucky because they have everything in their school because they have a quiet time. Because they have a quiet time and they can everything this time. Yəni ki, onlar çox şanslılar, onların sakit vaxtları olur. Yəni bizdəki kimi yəni məktəbimiz belə bizim sakit deyil. Yəni bütün məktəblər sakit deyil. Yəni uşaqların səsi falan, amma bunlarda belə deyil. Yəni bunlarda başqa cürdür. Bunlarda xüsusi bir məktəbdir. Yəni, buna görə əsaslandırmaq olar. Baxın, məsələn, maşına miniblər, sonra kompüterlərə baxırlar, dərziliklə məşğul olurlar. Dərzilikdir o? Bilmirəm, valla. Yəni ki, məsələn, onlar şanslıdırlar da. Yəni ki, onların hər şeyi var. Onlar sakit vaxtda hər bir şey iş görə bilirlər. Yəni, öz fikrinizi əsaslandıra bilərsiniz burada. Tək mənim fikrim yox, sizin də fikirləriniz olmalı bu çalışmada. Discuss the questions with a partner. Yoldaşınızla birlikdə sualları müzakirə edin. What's your ideal school like? Aha, gəlin də bu sualları cavab ver. Deməli, sənin bəyəndiyin ideal məktəb hansıdır? İdeal məktəb əslində, belə ideal deməyək. Amma öz məktəbimi məsələn sevirəm. Məsələn, yəni öz məktəbimdə məktəbim yəni pis deyil də, yaxşıdır. Yəni başqa məktəblər var ki, oranın nə bilim müəllimələri falan belə elə də yaxşı deyil də. Mənim məktəbimdəki müəllimlərin hamısı tələbkardır. Heç biri yəni pis deyil də, yəni hamısı
demək olar ki, hamısı yəni dərs bizə izah edir, dərs eləyir. What do the students do there? Aha, uşaqlar orada nə edir? Uşaqlar valla bizim uşaqlar məktəbimizdə nə bilim, uşaqlardır da. Əslində uşaq dediyin dəcəl olardı. Yəni bizdə dəcəl demək, başqa, yəni dəcəllərdir bizimkilərdə. Yəni amma burada nə mənada deyir? Onu başa düşmürəm. Yəni temanı tutmadı. Yəni ki şagirdlər orada nə edir? Yəni belə burada dərziliklə məşğul olur, məsələn kompüterlə məşğul olur. Bizdə bir dənə informatika dərsinə gedir, o da kompüterdə. Yəni nə edirsə kompüter deyirik. Bir dənə onu deyə bilərəm. I think we at my school, we are busy to look computer at informatic lesson. Yəni biz informatik dərsimizdə dərsimizdə yəni kompüterlə məşğul oluruq. What makes your school special? sənin məktəbi xüsusi edən şey nədir? Mənim məktəbimi xüsusi edən şey əslində mənim nailiyyətlərimdir. Yəni mən nə qədər nailiyyətlər qazansam, nə qədər uğurlar qazansam, mənim məktəbim elə bil məktəbimin, yəni müəllimələrimin adlarını daha da yüksəyə qaldırıram da. Yəni ki mənə başa salan müəllimlərimi yəni mən nə qədər uğur qazansam, nə qədər böyük şeylər qazansam, yəni mən nə qədər belə uğurlar qazansam, nailiyyətlər qazansam, o mənim müəlliməmə gəlir. Yəni mənim müəlliməm məni öyrədi və mən bu qədər nailiyyətlər qazanıram. Yəni hamısı müəlliməmin köməyi ilə. Yəni bu cür bizdə xüsusi edən şey budur. Amma yəni bu cür şeylər bizdə xüsusi şeylər yoxdur. Yəni bu cür şeylər desə bizdə xüsusi bir şey yoxdur. Yəni mən artıq əksiki belə söz deyə bilmərəm. Amma siz yəni sizin məsələn məktəbiniz əgər şeysə kollecdirsə, məsələn belə liseydirsə, siz məsələn sizin məktəbinizdə xüsusi belə şeylər varsa, də belə şəkillərdəki kimi xüsusi şeylər varsa, xüsusi şey edən məktəbiniz, siz onu əsaslandıra bilərsiniz. Bu sualdır mən, amma prosto heç bir söz deyə bilmərəm, çünki bizim məktəbdə xüsusi bir şey deyirəm, bir şey yoxdur. Bizim məktəbimizi xüsusi edən şeylər uşaqlardır, yəni uşaqlarımız oldu. Bəs məktəbimizin xüsusi olaraq budur. Belə, ümid edirəm, bəyəndiniz. Əgər başa düşmədiyiniz bir şey olsa, yorumlarda bizə bildirməyi unutmayın. Özünüzə yaxşı baxın, hələlik.